Bu həftə Azərbaycandan kənarda yaşayan fəallara qarşı təzyiq kampaniyası olub. Kanalımıza daxil olan materiallardan birində sosial şəbəkədə aktivliyi ilə seçilən Maqsud Mahmudov müraciət edərək ona qarşı zor tətbiq edildiyini dilə gətirib. O, Azərbaycan hakimiyyətindəki bəzi şəxslərə üzünü tutaraq ona qarşı edilən bu hərəkətdən qorxmadığını bildirib. Xatırladaq ki, bir neçə gün bundan öncə Almaniyada yaşayan və çıxışlarında tənqid və təhqirlərdən istifadə edən fəal Qabil Məmmədov da naməlum şəxslər tərəfindən döyüldüyünü bildirmişdi. Salam, hər vaxtınız xeyir, mənim gözəl Azərbaycan xalqım. Mən Maqsud Mahmudov, bugünkü qısa video müraciətimdə üzümü tuturam məni zakaz eləyən olanlarına. Azərbaycanda hakimiyyəti, necə deyirəm, rulet eləyən siz bundan məni qorxusunuz. Qətiyyən yox. Açın qulağınızı, eşidin. Gələk məni öldürəydiniz. Bugündən mənim ağzımı yuma bilməyəcəksiniz. Mən sizə sübut eləyəcəm ki, ay qorxaqlar, ən mundar işlərə əl atırsınız ki, düzgün söz danışan adamın ağzını yumasınız. Saxta cinayət işi açdınız mənə, dinmədim. Saxta iddiamlar verdiniz mənə, dinmədim. Xəbərim olmadığı, mənim iştirak eləmədiyim işləri üstümə yazdınız, maddələr verdiniz, axtarışlar verdiniz, dinmədim. İndi bundan məni qorxusursunuz. Gərək siz məni öldürəydiniz. Unutmayın, məni bu hala salmağınız barədə Ukrayna bəzi xüsusi xidmət təşkilatları, orqanları bilir. Uca yavaş-yavaş məndə olan məlumata görə bilinir mən zərbəni hardan almışam. Eşidin, gərək məni öldürəydiniz. Məni kimi öldürəcəksiniz, yüzləri peydə olacaq. 100 dənə Maqsudlar, 100 dənə Elvinlər, 100 dənə Qabillər, 100 dənə Süleymanlar, 100 dənə Orxanlar, Orduxanlar, 100 dənə qənimət zahidlər peydə olacaq. Haqqın, ədalətin, düzgünlüyün qabağını ala bilməyəcəksiniz. İnşallah tezliklə görəcəksiniz ki, Maqsud Mahmudov nəyə qadirdir. Eşidin, qulağınızda sırğa eləyin. Dünən mənə hücum olur, bu günləri 30-u Almaniyada yaşayan mühacir həyatı sürən Qabil Məmmədova eyni epizodla belə hücum olunur. İnşallah, Allah böyüdür, vaxtınıza az qalır, hegemonluğunuzun sonu gəlib çatır. Sağ olun mənim gözəl xalqım.